Kim sənə desə ki, problemsiz həyat sənə arzulayıram, dinən ki, mən başımı allatma. Belə dua eləmə. Olmayacaq belə şey. Problemsiz həyat olmur. Problemləri azalda bilərik və problemlərdən faydalana bilərik. Biz iki iş görə bilərik. Problemləri azalda bilərik və faydalana bilərik. Məsələn, sən idmanın əziyyətini çək. Əziyyət əziyyətdir. İdmanın əziyyətini çəkirsən, hə? Ya belə özün gedirsən çətinliyə tərəf, ya idman eləmirsən, yeyirsən, yatırsan, xəstəliyin əziyyətini çəkirsən. Əziyyət var. Bir bax birinci, sən birincini elə. Sən maksimum bunu eləyə bilərsən. Yox, əziyyətsiz mümkün deyil. İkisindən biri, niyə idmanın əziyyətidir, ya xəstəliyin əziyyətini seçim elə. Din bunun üçün gəlib ki, asanlaşdırsın sənin üçün.